Salam arkadaşlar, biz bugün sizinle kimya 7. sınıf 1. hissə kitabından 3-cü bölmənin 1-ci mövzusuna baxacağıq. Gəlin keçək, deməli 3-cü bölmə tapaq. Yəni 3.1-in tapşırıqlarına baxacağıq bugün biz sizinlə. Deməli kimyəvi birləşmələr. Demək, burada düşün, müzakirə et, paylaş, fəaliyyət, sonra digər tapşırıqlar var. Gəlin baxaq. Baxaq fəaliyyətə. Maddələr hansı elementlərdən təşkil olunub? Deməli, cədvəldə bəzi elementlər və onlarda əmələ gələn kimya birləşmələri vermişdir. Deməli, bir dəqiqə. Deməli, yazaq da üstünə, baş salasa. Demək, deyir ki, bu hidrogendir. Gəlin bura hamısına hidrogen yazaq. Hidrogen. Sonra G nə deyir? Azot deyir. Sonra oksigen, karbon, oksigen, hidrogen. Düzdür? Deməli, buradan gördüyümüz kimi bir azot var. Neçə dənə hidrogen var? 1, 2, 3. Hidrogen indeksində də 3 yazacaq. Dedikdə məsələn qazlar. Oksigen O2-dir. Azot N2-dir də, düzdür? Burada da azotdan bir dənə verib. Hidrogenden də 3 dənə, deməli azotun indeksinə 1, hidrogen indeksində 3 yazmalıyıq. 1 olduqda da deyirik ki, yazılmır. Sonra baxaq, bu 1 karbon verilib və 2 oksigen verilib. Yəni karbon O2. Sonra karbon və oksigen verilib. Bu olacaq karbon oksid. Yəni dəm qazı karbon O2-də karbon qazıdır. Bu da olacaq CH4. Bu da adlanır metan. Sonra nə deyir? Deyir, suallar verib bizə, müzakirə edin. Verilmiş kimya birləşmə hansı elementlərdən təşkil olunmuşdur? NH3 deməli bu birinci azot və hidrogendən, ikinci karbon və oksigendən, üçüncü də karbon və oksigen, dördüncü də karbon və hidrogenden ibarətdir. Keçək ikinci sualımıza. Bu kimyəvi birləşmələrin molekullarında element atomları hansı say nisbətində birləşmişdir? Baxaq. Deməli, say nisbət dedikdə nə edəcəyik? Baxın, burada da verilir. Deməli, baxın. Say nisbəti burada verilib. Elə silisium 12-nin üzərində göstərək. Bu kimya birləşmədə düzmü? Silisium dediyi 1-dir və indeksində heç nə yazılmır. 1, oksigenə neçədir? 2. Və bunların bir-birinə nisbətini tapacağıq. O da eləyəcək 1/2. Deməli, silisium O2-nin yəni bu kimya birləşmə təşkil edən atomlar say nisbəti 1/2-dir. Nə qədər atom varsa, o atomların bir-birinə olan say nisbətidir. Məsələn, elə CH4 yazaq. Bu 1-dir də, düzün, 1 yazılmır. 1 bölünsün 4 olacaq. Məsələn, C2H6 olsa, 2 bölünsün 6. Amma burada əgər ixtisar gedirsə, ixtisar edəcəksiniz. Ən sona qədər. Baxın, bunu ixtisar eləyərik 2-yə, 1 və 3 qalar. Məsələn, sonra C2H4 də ola bilər. 2/4, o da 2 ixtisar getsə, qalar 1/2. Əgər 2 dəfə ixtisar gedirsə, 2 dəfə, neçə dəfə ixtisar gedirsə, tam ixtisar olunana qədər ixtisar olunmalıdır, əgər ixtisar olunursa. Deməli, keçək digər sualımıza. Yəni, baxaq, NH3 1/3-dür. CO2 1/2-dir. CO 1/1-dir. CH4 də ki 1/4-dür. Məsələn, bizdən atomların sayı kimya birləşmədə cəmi hissəsi atomların sayı 1 azotdur, 3 də o, cəmi 4 olacaq. CO2-də cəmi 1 karbondadır, 2 oksigendədir, 3 olacaq. CO-da 1 karbonda, 1 oksigendə 2 olacaq. CH4-də də 1 karbonda 4, hidrogenda 5 olacaq. Demək, keçək digərinə.
Kimya birləşmə formullarını necə təklif edərdiniz? Baxın yazıq. NH3, CO2, yəni karbon qazı, CO, dəm qazı, CH4, metan. Keçdik, düşün, müzakirə et, paylaş. Təbiət dərsində fotosintez reaksiyası ilə tanış olmuşsunuz. Bu reaksiyaların canlıların həyatında rol haqqında müəyyən biliklər sahibisiniz. Fotosintez reaksiyası hansı maddələr arasında baş verir? Deməli, bəlkə biologiyadan keçmisiniz. Deməli, fotosintez reaksiyası zamanı glukoza, deməli, C6, H12, O6 glukoza. Deməli, formulu budur. Glukoza. Sonra su da lazımdır. Su, karbon qazı, dedik su H2-dur. Karbon qazı. Karbon qazını da bayaq dedik ki, CO2-dir. CO2-də düzüm. Glukoza, su, karbon qazı olur. Deməli, bu zaman hansı kimya birləşmə alınır? Kimya birləşmə olaraq dedikdə glukoza. Sonra nədir? Yəni, bir də günəş enerjisi var. Yəni, günəşdən də istifadə olunur. Sonra deyir, alınan bu birləşmə hansı elementlərdən təşkil olunur? Karbon, hidrogen və oksigendən təşkil olunmuşdur. Keçək digər sualımıza. Deməli, nədir? Baxaq. Öyrəndikləriniz tətbiqi. Sağda xörək duzunun quruluşu təsvir olmuşdur. Baxın, bu xörək duzudur. Buraya yazaq. Xörək duzu. Sonra nədir? Xörək duzunda natrium və xlor atomları say nisbətində birləşmişdir. Xlor hansı say nisbətində birləşmişdir? Gəlin baxaq. Xörək duzunun formulu bilirik ki, deyənlər, yəni keçəcək natrium xlordur. Amma yenə də baxaq. Baxın. Başqa rənglə göstərək. Baxın. Bir xlorla bir azot, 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 sonra burada. Baxın, buralarda hamısı bir xlorla bir azotla birləşir. Deməli, 1/1 olacaq. Deməli, say nisbətimiz 1/1-dir. Sonra keçək B-yə. Xörək duzunun kimya formulunu necə tərtib edərsiniz? Əgər 1/1-dirsə, o zaman natrium xlor təklif edərdik. Sonra, xörək duzunu başqa necə adlandırardınız? Təbii ki də, baxın, bu formula əsasən natrium xlorid adlandırardıq. Keçək digərinə. 2. Kalsium sulfid və maqnezium nitrit birləşmə hansı iki elementdən təşkil olunur? Baxın. Kalsium sulfiddir də düzüm. Biri kalsiumdan ibarətdir. Sulfid nəyə oxşuyur? Sulfid. Sulfur sözünə oxşuyur, düzdürmü? Sulfur. Sulfur da nədir dedik? Kükürt. Yəni kalsium sulfid kükürt və kalsiumdan ibarətdir. Kükürt, kalsium və kükürt. Düzdürmü? Kalsium və kükürt. Bunu da işarəsiniz. Deməli, keçək maqnezium nitrit. Maqnezium nitrit, nitrit hansına oxşayır? Nitrogeniuma da, düzdürmü? Nitrogenium nə idi? Azot. Deməli, bu da azot və maqneziumdan ibarətdir. Azot və maqnezium, kalsium və kükürt. Düzdürmü? Keçdiyi digər öyrəndiklərinizi yoxlayın. Nədir? Kimya birləşmələri müəyyən edin. Baxın. Kimya birləşmə. H2O, hidrogen və oksigendən iki müxtəlif atomdan kimya birləşmə olması üçün ən azı iki müxtəlif atomdan ibarət olmalıdır. Düzdürmü? Deməli, hidrogen və oksigendən ibarətdir. Deməli, bu kimya birləşmə. Kobalt. Xeyr, bu kimya birləşmə deyil. Bir atom var. Natrium xlor, natrium və xlor atomları var. Deməli, bu kimya birləşmədir. Yəni, iki dənə müxtəlif atom var. Xlor 2.
Xlorid. Deməli bu bir atomlu bu da kimya birləşmə sayını deməli götürdüyü 1 və 3 gecə ikinci sualımız. H2O və CO, H2O, CO2 və CH4 birləşmələr molekullarında atom sayını müəyyən edin. Dəm qazı, amonyak, dəm qazı və amonyak molekulu hər birində neçə atom? Nədir? Birləşmə molekullarında atom sayını müəyyən edin. Deməli burada neçə dənədir? 2 və 1 eləyəcək 3. Deməli H2-də olacaq 3. CO2-də 1 və 2. Bunda da olacaq 3. CH4-də 1 və 4. Bunda da olacaq 5. Sonra deyir, dəm qazı və amonyak molekulunun hər birində neçə atom var? Dəm qazı dedik CO-dur. 2 dənə atom var. Sonra amonyak dedim. Bəli. Amonyak da NH3, bunda da 2, burada 1 olsa 3, 4 olacaq. Dəm qazında 2, NH3-də 4. Deməli, CO2 və barium oksid maddələri necə adlanır? Elə dedik də, SO2, S-oksid və barium oksid maddələri necə adlanır dedik. 3 eyni atom sayının 3 ilə ifadə olunduğunu nəzərə alaraq SO3 birləşməsini adlanır. Baxın. 1-dirsə monodur. 2-dirsə D artırılır. 3-dirsə tri artırılır. Daha çoxları da onun gələcəkdə öyrənəcəyiz. Məsələn, H2O-da dihidrogen monoksid deyilir. Niyə? Hidrogen qabağına 2 olduğu üçün di artırılır. Oksigen qabağına 1 olduğu üçün mono artırılır. Burada da SO3'dür. Kükürt trioksid olacaq. Bu birincisini SO2'də kükürt dioksid olacaq. İkincisində barium monoksid, üçüncüsündə də ki olacaq kükürt trioksid. Deməli, sonra nəsə deyir, xeyr, heç nə demir. Gələn dərslərdə görüşənədək kanalıma abunə olub, like atmağı unutmayın. Bir sözdə deyim. Baxın, SO2-də dedik də, bayaq düzdürmü?